Ha, Buyurun, buna devam edelim. eşleştirici hanım. Təqdim edin özünüzün varınızı. Canlı efirdəsiniz. Uçar rayonu Mahmutova Sarıgül. Buyurun. Seynalı kızı. Şehit Buyurun. bacısı. Buyurun. Mən o Sarıgülüm ki, dəfələrlə sizin verilişdə xahiş etmişim Bəli. qurumlardan. Bəli. Müraciət etmişim, köməklik istəmişim. Mən yəni aləmin bir pis vəziyyətindən, yoxsa vəziyyətindən çıxmaq üçün. Mən onlardan pul istəmirəm, mal istəmirəm, mülk istəmirəm. Ödənişli uşaq oxutmuşam. Hökumətə kasıb imkansız vaxtımda pul ödəyib uşaq oxutmuşam. Ki mənə də oğluma iş verirsin. Artıq oğlum 28 yaşın içinə keçir. Sabah bürüsün gün deyəcəklər, 2019'dan bura məktəbi qutarın ildən müraciət edirik. Evimdə də o qədər mənə məktub gəlir, heç nə ilə yazılmır. Bu, çata bilmirəm vətəndaşa, qurumlara, sağ olsun. Prezidentimizin qərarı ilə nazirlərimiz bu ölkələrə gəlir. Və bizlə görüşür. Amma görüşü də elə həmən günü, elə sevincimiz də, şadlığımız da həmən gün olur. Həmən gün olur. Bizə köməkli, mənə köməklik göstərmirlər. Valla çox pis vəziyyətdə yaşayıram. Aləm xəstədir. İkinci qrup 50 dozu ağır xəstəliyi var. Bir uşaq da oxuyub işləməlidir. Mən işləməliyəm. Bax, Şahbaz, Pərviz Şahbazovun qəbulunda oldum Göyçayda ayın 21-də. Məktublar göndərib. Ki, filan yerə göndərdim. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə göndərdim. Uşağım oxuduğu üzrə Polad əritməyə, Bakı İstir kampaniyaya göndərdim. Amma deputatın qəbulunda oldum. Deputatımız sorğu göndərdi. Ramil Həsən. Orada mənə cavab verdilər ki, bizə heç birinə məktub, heç bir nazirin göstərişi, heç bir nazirin müraciəti tapşırığı yoxdur. Sorğuda. Mən bilmirəm, hara müraciət edeyim, necə müraciət edeyim. Valla, çox çıxılmaz vəziyyətdə qalmışam. Mən dəfələr istəmişəm ki, buradan Azərbaycandan küsüməyə çıxıb gedim. Qalmışam belə. Mən həmən sarı güləm, neçə dəfələrlə zəng eləyirəm, dəfələrlə müraciət edirəm lazımı qurumlara, görüşlərində oluram, qəbullarına gedirəm. Deyirlər ki, nazir göndərib göndərib də, göndərib geçsin, özü iş tapsın, versin. Bizim nə işimiz yoxdur, nə? Ümumiyyətlə, mən İlayət Eyvazovda onlayn-la məktub yazmışam, onlayn-la elektron poçt ilə göndərmişəm ki, Ucar rayon batır. Ucar rayonunda işlər pulla satılır. Mən icra başçımızın görüşündə oldum. O dedi ki, bizim o məşğulluğa aidiyyatımız yoxdur. Biz ora heç bir söz deyə bilmərik, heç bir tapşırıqda verə bilmərik. Mən bilmirəm, bu Azərbaycan bu iş qurumları, hara və vəzifəli adamlar, məmurlar nə işləyirlər? Həmin, sözləri hardasın? Xanım, Pərviz, həmin o Pərviz dediyiniz şəxs kimdir? Nə işə baxır? Bax, sağ olsun, bax, Azərbaycan Respublikanın Enerjitika Naziri Pərviz Şahbazov. Ayın 21-də, oktyabr ayın 21-də vətəndaşlarla görüş zamanı məni də qəbul elədi. Ailə vəziyyətimdən maraqlandı, şəraitimdən maraqlandı adamların göndərib. Sağ olsun, Allah razı olsun. Bax, budur, mənə 4 dənə məktub gəlib. Yazır ki, sizin məktub, sizi işlə təmin olunmaq üçün Sosial Müdafiə, Azərbaycan Respublikasının Sosial Müdafiə Fonduna göndərildi. Və gəlirəm bura ucara ki, belə məktub gəlib, deyir ki, göndərib geçsin işlə versin də özü. Bizdə iş yoxdur. Və göndərib Əmək və Əhalinin Sosial Müdafiə Fonduna, Nazirliyinə. Oradan gəlmişəm bura, Nazir Samir Vəliyevin üstünə göndərib. Samir Vəliyev deyir ki, bizdə iş yoxdur. Bizdə iş yoxdur. Yəni, mən bir üzdən də görürəm, işlər satılır. Dəfələrlə görürəm ki, işlər satılır. Mən nə istəyirəm? Sosial iş istəyirəm də. Oğul metallurgiya zavodunu qutarıb. Bəlkə də bir 20 quruma müraciət etmişəm əllim. 20 quruma. Uşaq da, özüm də onlayn-lə, ərzələrlə. Bakı İstil, bax, Pərviz Şahbazov göndərib Bakı İstil kampaniya, MSC-yə. Oradan da bizə cavab verir ki, yox, cavab yoxdur. Bizə belə bir məktub və heç bir ərzə dahil olmamışdı. Fakt hamısı əlimdədir. Bir də ki, məlumdə Sembrinin sədri Zahur Əliyevlə görüşdüm. Hə, onun da elə sevincimiz 3 gün çəkdi. Heç bir cavab, heç bir sənət, heç bir zəng, heç bir şey qəbul olmadı. Amma Enerjitika Naziri mənimlə bərabər qəbulda olan varlı, imkanlı adamlarla görüşdü.
onların 3.000, 4.000 değerinde işlerine köməklik gösterdi. Xahiş elədim, mənim evim yataxana da aşağıdan çəkilib, altdan gəzir, üstdən çəkilib, sökülür. İmkanım yoxdur, bacarım da yoxdur da, yoldaşım da xəstədir, o işi görə bilmir. Bizim o işıqla bağlı evin qorxuram da tez-tez yanır, avariya olur, qəzalar olur. Mənə köməkliyi 20-30 manat xərc eləyər də, prosto onu bacarmırıq biz. Gəldi bizə məktub gəldi ki, biz kənardan ancaq evin ne diyor, Soçi'ye kadar kömeklik göstere bilirik. Biz evin içine bahş eləyə bilmərik. Ama geldiler, bahş elədiler, gittiler. Dediler ki, çok pis vəziyyətdədir. Size kömeklik göstereceğim. Mən Soçi'ye asan hikmeti özüm pul keçirmişim. Soçi'nin de pulunu keçirmişim. Işığında, şunulunda. Gəlin mantör oradan gönderdiler, eləyib. Ama bu evin içine kömeklik istedim mən onlarda. Dediler, bizim imkanımız yoktu. Ya o barədə de müraciət etmeyin bize. Ben Anladım. bilmirəm hara müraciət edeyim. Bak 28 yaşında oğlum var. İşləmək vaxtı keçib. Mən də o alçaqlı verən yoldaşım var. Xəstədir. Bir gün var sabah yoxdur. Özüm de o işte bacardığımız kadar hükümet işlemişik. Bak mən de mərhum prezidentimize Azərbaycana qayıtmasına səs verdim. Bildim ki o əsl məmurdur. Prezidentimizin seçilməsinə, İlham Əliyevin seçilməsinə aləmlə bir yer səs verdim. İndi mən prezidentimə səs verdim ki, mənim səsimi eşitsin. Mənim səsimi eşitsin ki, onun məmurları gəlir vətəndaşlarla sadəcə görüş eləyir. Elə bir görüş tarixi bir 5-10 nəfərlə görüş eləyir. Hansı imkanlı adamlar var, onun evinə şəxsən adamını göndərir, onun evin işin, çölün, hər bir şeyin təmin edilsin. Yəni artıq bir köməklikdir, ona köməklik lazımdır, artıq bir köməklik. O dedi, mənə heç bir köməklik yoxdur, məşğulluq mənim ağzımın içindədir. Dəfələrlə gitmişəm ora. Dəfələrlə, bəlkə de 15 ildir mən oraya gidip gəlirəm. Deyirlər, iş yox, iş yoxdur. Ama baxıram, cibində kartı olanlar, soruşuram, harada işləyirsən? Deyir ki, Komxozda, DOSMMC-də. Deyirəm, axı sən işə getmirsən? Deyir, nə olsun, getmirəm. Adım ki, gedir ki, pulum da aynı axırda cibimdə olur. Mən amma istəyirəm, işləyəm, ailəmə baxam, köməklik göstərirəm. Belə, bilmirəm, mən bu nə deyim, nə görürüm, anlayışım yoxdur. Siz, yenə deyirəm, mən elə həvən adamam. Bəlkə 10 dəfə sizin verilişə sağ olun, Allah razı olsun. Müraciət edirəm. Yəqin mi eşitmirlər də vəziyyətlə əlaqədar olan qulaqları eşitmir. Təşəkkür edirəm Sarıgül xanım. Familiyanızı bir də deyin, familiyanızı. Mən familiyam Mahmudova Sarıgül Hüseynalı, Ucar rayon 20 saylı dəmir yolu yataqxanasında yaşayıram. Əgər buna yaşamaq deyərlərsə, Allah qismət eləyə yolunuz düşər, bu ünvana gələsin. Əgər yaşamaq deyərlərsə, bir mismar vurmanız deyirəm, az qalın nastel başımıza düşər. Elə köhnə Nikolay yox, Nikolayın babasının yataqxanası olub. Dəfələrlə xahiş eləmişəm, müraciət eləmişəm ki, icra hakimiyyətindən qaz da çəkilmir. Deyə çıxıb otaqlardır, birdən kimsə açıq qoyar, alışar, hamısı yanar. Bir-birinin içindədir. Bizim şifrimizi dəyişmək üçün, neynəmək üçün, deyirlər, biz ora söküləcəyik, ora tez çıxın gedin, ora sökülməlidir. Biz sizə görə yazımız gəlir, orada saxlamışıq. Bir tapın gedin, hara gedik? Təşəkkür edirik Sarıgül xanım. İnşallah ictimailəşər, yaxşı olar. Hər halda ümid edək ki, yaxşı İnşallah, olsun. inşallah. Mən de istəyirəm bu Şaxta baba mənim üçün yeni bir belə yaxşı bir güzaran gətirsin. O güzaranı özümüz qurmalıyıq və mənim oğluma iş verilsin. Mən kimsə narahat eləməyim ki, mənim kimi nə qədər belə işsiz, imkansız adamlar var. Mənim vaxtımı onlara sərf eləyəsiniz. Mənə də iş olsa oğlum üçün. Oğlum adı Mahmudov Anardı, Zahid oğlu. Təşəkkür edirik. İnşallah gözləyə yaxşı olar hər halda. Ümid edək. İnşallah, Oldu. Sağ ol. inşallah. Qabaqdan gələn bayram. Sağ ol. Bahəm, bahəm. Təşəkkür edirik. Sağ ol. Sağ ol. Sağ ol.